Heç bilmirəm mən nə deyim. Səni məndən soruşanlara heç bilmirəm mən nə deyim. Necə deyim, hara getdi, necə oldu? Mən bu hisslərlə yaşayıram gecə, gündüz. Necə deyim, uzaq çöllərdə gözün yumdu, cavan öldü. Sən gedəni özümü aldadıram. Elə hey bizi ayıran yollara dayanıb baxıram. Bir gün qaydacağını deyib özümü inandırıram. Sən gedəni evimizdə ocaq söndü, külü qaldı. Hər payız ağaclar yarpaq tökərkən səni ağladım. Hər payız ağaclar yarpaq dökərkən səni ağladım. Göyün üzün, qara buludları ağladım. Əsən küləklər, şaxta, qar gətirərkən səni ağladım. Səndən ötürü hər gün gözlərim nəmlə doldu. Əgər səndən bir söz düşsə, hər dəfə deyərəm, heyf səndən gözəl oğlum. Əgər səndən bir söz düşsə, hər dəfə deyərəm, heyf səndən gözəl oğlum. İndi mən dərdimi kimə deyim? Getdiyin yolların hər addımına qurban olum. Xalqıma hünərin qalsa da, mənim evim qəmlə doldu. Buludlar altında uçsam, beyaz göyərçin kimi. Buludlar altında uçsam, beyaz göyərçin kimi. Küləkdə yağışda sənə tərəf uçmuşam. Sən geri dönmürsən, nə mən sənə çatmıram. Səni axtarmaqdan əldən düşüb yorulmuşam. Tənhalığın həsrətindən könlüm səni unutmadı, xatırladı. Niyə məndən uzaqdasan? Niyə məndən uzaqdasan? Səndən ötürü darıxmışam. Elə hey istədim sənə çatım. Sənə tərəf ay deyilən, il deyilən yol qaçmışam. Sənə tərəf ay deyilən, il deyilən yol qaçmışam. Səndən ötürü yandı ürək, isti yuvam tez dağıldı. Yanay könül, göz yaşların bir ixtiyar axar. Nəyə lazım bu həyat ki, zindana bənzər? Hər gün gözlərimin önündə qəmli yollar canlanar. Nəyə lazım bu ev ki, içində qasırğalar, küləklər əsər? Nəyə lazım bu dünya ki, tənhalıqdan bağrım yarıldı? Görəndə ki, oğul məzarına güllər qoyuldu. Nəyə lazım bu ömür ki, oğlum məndən qabaq öldü? Allah rəhmət eləsin. Allah səbir versin. Allah sizləri qorusun. Mənim babam, elim, arqam, qardaşlarım. Əgər bura gəlmişsinizsə, deməli, dəyərlisiniz. Mən özümdə kiçik bir zərrə də olsam, o qiymət verməyi bacaran adamam. Allah sizlərdən razı olsun. Elə bir zaman gələn, ahirətdə də Allah Teala sizi bax belə mehribancasına əyləşdirər. Sizə çox şeylər. Ora qədər səbr eləməyə.